hər hansı bir cərrah, hər hansı bir həkim öz yaxın qohumunu, öz ailə üzvünü əməliyyat edə bilərmi? Müalicə edə bilərmi? Əslində, mənim fikrimcə hər bir cərrah rahatlıqla öz ailə üzvlərini, ən doğmalarını əməliyyat edə bilər. Sadəcə taktik baxımdan belə deyək də, praktik və nəzəri bilgilər əgər buna imkan verirsin. Yoxsa insan emosional gərginlikdədirsə, yəni qısa bir xəstənin həyəcanında özünü itirirsə və bayaq dediyim kimi təcrübə praktik baxımından, nəzəri baxımından bir qədər çətinlik yaşayırsa, o nəinki öz qohumunda, digər xəstələrdə də o çətinliyi yaşayacaq, o boşluğu hiss edəcəkdir. Mən hal-hazırda ən doğmalarından birini, əmimi varikoz damarlara görə lazerlə əməliyyat edirəm. Açıq əməliyyat etmirik, lazerlə əməliyyat edirik, çünki ən məsləhəti budur və əməliyyat digər xəstələrdə hansı cihazdan, hansı aparatla, hansı qaydada icra olunursa, ən doğmamda da bu formada aparılır. Bundan öncə öz ailə üzvlərimdən, öz atamı belə mən damarını lazer əməliyyat eləmişim, hətta iki bacımı əməliyyat eləmişim. Demək, xəstələr üçün ən doğru olanı budur. Bir insan özünə, necə edilər, özünə layiq görmədiyimi deyim, özünə ummadığını digərinə də ummamalıdır. Bu, həkimliyə də aiddir, o cümlədən digər sahələrə də aiddir. Əməliyyat yerli keçməndir, lazerləndir və əməliyyatın lazer hissəsinin sonuncu saniyələridir. Mən sizə əməliyyatın lazer kateter hissəsini göstərəcəm. Açıq xoşlamıram xəstələrlə irqət uzaqlaşmaq, nə bilim, bu kimi şəkilləri təqdim eləmək filan, amma doğma əmindir. O barədə də bir rahatlıqla paylaşa biləcəm. Yaxından Quranı göstər, zəhmət olmasa. Bu əməliyyatın izidir, nöqtə formada. Lazer katetridir. Əməliyyatın lazer hissəti bitir və bundan sonra isə mini flare dediyimiz, hansı ki daha öncə işarələmişik, həmin hissənin kiçik dəniklərdən xaric edəcək. Bir daha deyirəm, əməliyyat yerli keçməyəndir, ona görə də əmrdən xaric edəcək, sənə ayağını qaldıra da zəhmət olmaz. Qaldırır? Hə. Yük aç, özün, rahat. Yerli keçməyəndir, yəni əməliyyat icra olduğu təqdirdə hər hansı ümumi anesteziyadan və ya beldən narkoz deyilər insanlar, spinal anesteziyadan söhbət getmir, yerli keçməlidir. İndi digər o mini flap üçün damarlar sənin şeydir, bir neçə dəyişən həmin damarları əməliyyatını, prosedurunu aparacaq və bununla da varikoz əməliyyatı ən doğmamıza yetinləşəcək.